Salam əziz dostlar. Bugün sizlərə Android haqqında danışacağıq. Android nədir? Necə yaranıb? Və bugünə kimi hansı Android versiyaları mövcuddur? Android sözünün İngiliscədən mənası insana bənzər məxluq deməkdir. Andır, fransız-ingilis sözü kişi insan, eidos Yunan sözü görüntü şəkil deməkdir. 2005-ci ilin iyul ayında Google Android inci almış və kiçik bir başlanğıc şirkəti olan Palo Alto-nu da qurmuşdu. Androidin qurucuları Google-ya işləmək üçün gedən Dangerin qurucusu Andy Rubin, Wildfire-nın qurucusu Rich Miner, Nick Sears və Chris White'dir. İndi robotik fəaliyyətlər olmaq üzrə Google'ın gizli proyektlərini inkişaf etdirən Andy Rubin 2000-ci illərin əvvəllərində hər biri fərqli əməliyyat sistemi, fərqli proqramlar işlədən telefonlarla standart gətirə bilmək üçün Android proyektinə başladı. Hətta ilk arzusu digital kameralar üçün bir əməliyyat sistemi yazmaqdır. Ancaq sonradan proyektini genişlədərək ağıllı telefonlar içinə genişlətdi. Carl Zeiss Meditech şirkətində uzun vaxt robot mühəndisi olaraq işləyən Andy Rubin 2003-cü ildə Android proyektinə rəsmi olaraq başladığında bu proyektə sadəcə bir neçə mühəndis dəstək verdi. Bir il içində Andy Rubin bu işə böyük bir firma ilə davam etməyə qarşısına məqsəd qoydu və bu proyektə qanan ilk şirkət Google deyil, Samsung olmuşdu. Andy Rubin və kiçik Android qrupu Koreyanın paytaxtı Seulda 20 nəfərlik Samsung qrupu qarşısında bu proyektə tanıtdı. Ancaq Samsung Andy Rubin və Android qrupuna əhəmiyyət vermədi. 2 həftə sonra, yəni 2005-ci ildə Google qurucularından biri olan Larry Page Android proyektini $50 milyon satın aldı və həmin kiçik qrupu öz qrupuna daxil etdi. Rubin tərəfindən icazə verilən bu qrup Linux əsaslı daşına bilən cihazlar üçün inkişaf etdirdikləri elastik, yenilənə bilən əməliyyat sistemi yazmışdılar. Google Android-i aldıqdan sonra telefon istehsalçılarının yanına alaraq Open Handset Alliance birliyini qurdu və Androidin inkişafı OHA tərəfindən inkişaf etdirməyə başlanıldı. 23 sentyabr 2008-ci ildə Android 1.0 alfa versiyası ilə HTC DRAM əməliyyat sistemi olaraq telefonları ilk addımını atmışdı. Bu versiya kamera dəstəyi, internet, zəng, YouTube, saat, qaleriya, Wi-Fi, Bluetooth, qovluqlar və bildirişlər kimi özəlliyi qazandırdı. Android 1.1 beta versiyası 9 fevral 2009-cu ildə yayınlanan zaman bir öncəki versiyadakı sistem xətalarını düzəltməyə və API-ni inkişaf etdirməyə önünə məqsəd qoymuşdu. 30 aprel 2009-cu ildə Android 1.5 Cupcake versiyasını yayınladı. Bu versiya Bluetooth dəstəyi, kamera qaydı, video göstərişi, Picasa, tez istifadə edilənlər qovluğu və widgetləri şəxsiləşdirmə, yazı təxmin edə bilən klaviatura və animasiyalı ekran özəlliklərini Android-ə qazandırdı. 15 sentyabr 2009-cu ildə Android 1.6 Donut versiyası yayınlandı. Ekran ölçüsü yüksəldildi. Doğru tərcümə və oxutma özəlliyi, inkişaf etdirilmiş Android Market, qalereyada birdən çox media silmə, telefon zəngi, WVGA ekran ölçüsü dəstəyini Android bu versiyada qazandı. 29 oktyabr 2009-cu ildə Android 2.0 və 1 yanvar 2010-cu ildə isə Android 2.1 Eclair versiyası yayınlandı. HTML5 və Bluetooth 2.1 dəstəyi, virtual salon klaviatura,
və yüksək ekran ölçüsü dəstəyi ilə özəlləşdirilən interfeys üzəriyi, Google Maps, hərəkətli divar kağızları və rəqəmsal yaxınlaşdırma özəlliyi Android-də qazanılırdı. 20 may 2010-cu ildə Android 2.2 Pro yayınlandı. Bu versiya Android-ə 720p ekran ölçüsü dəstəyi, USB bağlantı, Wi-Fi tarayıcı özəlliyi, Flash Player 10.1 dəstəyini qazandırdı. 6 dekabr 2010-cu ildə Android 2.3 Gen Gearbird yayınlandı. Çoxlu kamera və çoxlu sensor dəstəyi, XGA ekran ölçüsü və video axtarış özəlliyi bu versiyada qazanılmış oldu. 1 fevral 2011-ci ildə Android 3.0, 3.1 və 3.2 Honeycomb yayınlandı. Android əməliyyat sistemi planşetlərə uyğun hala gətirildi. 19 sentyabr 2011-ci ildə Android 4.0 Ice Cream Sandwich yayınlandı. Üz tanıma funksiyaları və NFC ilə fayl paylaşma özəlliyi əlavə olundu. 2012-ci ildə isə Android marketin adı Google Play Store oldu. 9 iyul 2012-ci ildə Android 4.1 Jelly yayınlandı. Bu versiyada eyni vaxtda 2 proqram açma özəlliyi, Beta Project donmadan sürüşən ekran və enerji məhsuldarlığı artırılmış oldu. 29 sentyabr 2012-ci ildə Android 4.2 Jelly Plus yayınlandı. Çoxlu istifadəçi üçün valideyn kontrolu, oyunlar üçün OpenGL ES3.0 dəstəyi, digər rəqəmsal alətlərlə bağlamaq üçün ilk ağıllı Bluetooth texnologiyası, Wi-Fi açıb bağlamaq yerinə avtomatik açılıb bağlanman bilən ağıllı Wi-Fi texnologiyası və proqram icazələri kontrol edilən hala gətirilmişdir. 31 oktyabrda Android 4.4 KitKat yayınlandı. RAM optimallaşdırmasını 512 MB RAM-a sahib olan cihazlar da işlədə bildi. Art, Android Runtime virtual maşını bu versiyada Nexus ilə beta olaraq istifadəyə verildi və vizual interfeysdə bir çox dəyişikliklər edildi. 2 yanvar 2014-cü ildə Android 5.0 Lollipop yayınlandı. Bu versiyada Tap and Go, bildirişləri kilit ekrandan yönəltmə, əl fənəri, proqram sabitləmə, təxmini enerji ömrü, qonaq modu, mətnləri daha rahat oxuma, enerjiyə qənaət rejimi və Project Hera istifadəyə verildi. 5 oktyabr 2015-ci ildə Android 6.0 Marshmallow tanıdıldı. USB Tip-C, Dozy Mode, Google No On Tap, birləşdirilə yaddaş, proqram icazələrini yönəltmək, barmaq izi, rahatsız etmə modu, dönən ana ekran bu versiyada qazanıldı. 22 avqust 2016-cı ildə Android 7.0 Nougat yayınlandı. Bu versiyada enerjiyə qənaət, ekran yaxınlaşdırma, avtomatik yeniləmə, bildiriş kontrolu, Unicode 9 dəstəyi, Google Assistant, hamısına təmizləmə dəstəyi, sanal gerçəklik dəstəyi, toplu bildirim, çoxlu pəncərə, Instant Apps, bildirişləri tez cavablama, proqram arası keçiş, tez seçim özəlliyi, acil durum bilgisi, Java 8 dəstəyi və gecə modu istifadəyə verildi. Videolarımdan xəbərdar olmaq üçün kanala abunə olub və videomu bəyənirsinizsə videonu like edə bilərsiniz.